Bismillahirrahmanirrahim ve bihi nestaîn. İnnehu hayrun nasirun ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin. Ve lanetullah ala a'daihim ecmaîn min el-an ila liqa'i yevmiddin. Nahmeduhu ve nestaînuh. Mebes bayramı münasebetine bütün müminler, Müslümanları tebrik ediyorum inşallah. Allah Teala bizi peygamber ve ehli beytinin şefaatinden ve ziyaretinden bir nesim eləməsin inşallah. Bizi onlara həqiqi dostların yolunun gedənlərindən, davamçılarından qərar versin inşallah. Allah Teala bizə bugünü mübarəktər qərar versin inşallah. Bugün də bizə və bütün müminin, müminat, müslim, müslümata bayramlıq əta eləsin inşallah. Hazreti Peyğəmbərin beysəti barəsində Qur'an-ı Kerimdə neçə dənə ayə varımızdır ki, sırf peyğəmbərlərin və peyğəmbərin beysəti barəsində danışır və tək Həzrəti Rəsulullahın məbus olmasının barəsində danışır Qur'an-ı Kerim və ayənin mənası təqribən belədir ki, siz onlar ki, peyğəmbəri müəlləzin ettəbunən nəbiyyəl ummiyyəlləzi təcidunə məktubən indahun fiddaurat vəl incil. Ki, bu ayə belə başlayır ki, o peyğəmbər ki, var ona kim tabi olsa, o peyğəmbər də özdə həm Tevratda, həm İncildə onun gəlişindən xəbər verilir. O peyğəmbər gələcək, bidətləri götürəcək, sizin boynunuzda olan zəncirləri qıracaq və sizi o cəhalətdən uzaqlaşdıracaq. Ya məsələn, Bəhəsəfil ümmiyyinə rəsulən yətlu əleyhim ayatı və yüzəkkihim və yüəllimuhumul kitabə və likmə. Allah bütün ümmətlərə peyğəmbərlər məbus edib ki, gəlsin onlara hikmət öyrətsin, elm öyrətsin, onları təskik eləsin, onları düz, həqiqi insan yoluna çıxarsın. Ya məsələn, bir ayədə deyir ki, ləqəd mənnəllah ələl müminin izbəsə fihim rəsulən min ənfusihim. O Allah da Allah minnət qoydu müminlərin boynuna o zaman ki, onların öz içərisindən onlar üçün bir dənə peyğəmbər, bir elçi seçdi. Ki gəlsin yüzəkkihim və yüəllimuhumul kitabə və likmə, ki onları təskik eləsin, paça çıxarsın əxlaqi cəhətdən, mənəvi cəhətdən və onlara hikmət öyrətsin, onlara elm öyrətsin və inkanu min qəblü ləfi zəlalim o. Baxmayaraq ki, bundan qabaq aşkar zəlalət deyirlər, aşkar cəhalət deyirlər. Ondan sonra Əli əleyhissalamın ibarəti ilə desə iyilənmiş, o qədər mədəniyyətsizləşmişdilər, o qədər insaniyyət, insani keyfiyyətlər zahirən və batinən düşmüşdü. İyilənmiş sulardan içirdilər, daşlıqlarda gəzirdilər, tikanlıqlarda yatırdılar. Adam öldürməli, orada qəhrəmanlıq hesab olunurdu, qan tökməli, qəhrəmanlıq hesab olunurdu. Qızları diri-diri bastırmaqlıq, şücaət hesab olunurdu, mərdlik, kişilik hesab olunurdu. Və bu cürə məsələlərdə belə bir yerdə Allah Taala peyğəmbərləri və xüsusən də axirə zaman peyğəmbəri məbus elədi ki, insanlığın neynədisin, insanlığın yüksəlsin, insanın o illərlə gəlib dəyərini itirmiş insan, qiymətin özü özəlliyi ilə aşağı salmış insan, keyfiyyətin itirmiş insanı təzədən əvvəlki keyfiyyətinə qaytarsın, əvvəlki dəyərinə qaytarsın, əvvəlki əzizliyinə və o kərimliyinə qaytarsın, kəramətinə qaytarsın və ondan da sonra üzü yuxarı biraz da tərəqqi elətdirsin. Allah Taala peyğəmbərləri və axirə zaman peyğəmbəri bu məqsəddən ötürü neynəmişdi, məbus eləmişdi. Əli əleyhissalamın kəlamlarında, xüsusən Nəhcül Bəlağada peyğəmbərlərin beysəti barəsində və xüsusən də Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləmin beysəti barəsində xüsusi xütbələr vardı, sözlər vardı ki, bəzisinə ki, ümumidir, bəzisi xüsusidir. Bir neçə cümləsinə hərəsindən inşallah işarə eləyək ki, vəstəfa subhanəhu min vələdihi ənbiyaə əxəzələl vəhyi misaqəhum. Allah Taala Həzrəti Adəmin sülbindən, övladlarından peyğəmbərlər seçdi və onların vəhyə misaqını əxz elədi, yəni onlara vəhyi göndərməli və onlarla
vəhyi çatdırmaq, onların da vəhyi cəmaata çatdırıb risalət eləməkliyik, əhd-i peymanın aldı onlara, onlardan vəla təbliği, risaləti, əmanətəhum, Allah Teala o peyğəmbərlərin boynuna o risaləti təbliğ eləməyə, Allahın əmrini təbliğ eləməliyə və o Allahın əmanətini çatdırmağa neynədi, onlarla əhd-i peyman bağladı ki, mənim əmanətimi çatdıracaqsınız, mənim qanunlarımı çatdıracaqsınız və mənim vəhyimi çatdıracaqsınız. Bax, bu bir dəstəni Allah Teala peyğəmbər Həzrəti Adəmin övladlarından neynədi, seçdi bundan ötürü. Amma ləmma bəddələ əksəru xəlqihi əhdəllaha ileyhim fəcəhəlu həqqə, o zaman ki o əksər xəlq, cəmatın çoxu Allahla bağladıqları əhdi dəyişdirdilər, şeytanla elədilər və Allahın haqqına cahil oldular, inkar elədilər və təxəzül əndadə məhu, Allaha şərik qərar verdilər və stalətum Əş-şeytanu ən mərifəti və qtətəəthum ən ibadəti. Bu halda şeytan hücum elədi onlara Allaha tanımaqlıqdan, hücum elədi, yəni Allaha tanımaqlıqlarının qarşısını aldı, özünü onlara ilah kimi təqdim elədi və onları Allaha ibadət eləməkdən neynədi? Kəsdi. Allahla rabitələrin kəsdi, Allahla əlaqələrin kəsdi. Bu yerdə də yenə fəbəəsə fihim rusuləhu və vatərə iləyhim ənbiyəəhu. Allah Teala bu yerdə də, bu həssas məqamlarda da öz elçilərini məbus elədi, göndərdi və öz peyğəmbərlərini vatərə ardıcıl dalbadal göndərdi. Liyəstəəduhum misaqə fitrəti, tayin ki o fitrətlərində olan insanların daxilində olan ilahi misaq, ilahi əhd peyman ki var idi, onları təzədən qaytarsın yerinə və yüzəkkiruhum mənsiyyə neyməti və onların Allah Teala'nın unutduğu neymətlərini, yəni Allahın bunlara verdiyi neymət ki, bunlar unutmuşdu, bunların peyğəmbərlər həmin neymətləri insanların yadına salmaqdan ötürü neynəmişdi, məbus olmuşdu. Biz Qur'an-ı Kerimdə baxsaq, görürük nə qədər yerdə Allah Teala Bəni İsrailə deyir ki, ya Bəni İsrailə kuru neyməti yəlləti ənəmtu əleykum və ənni fəzzəltukum ələl aləmin. Ya məsələn, və kuntum ələ şəfə xofrətin minənlar, ümumi deyir, ya müsəlmanlara deyir bunu, Həzrət Peyğəmbərin dövrünə işarə edir. Siz deyir, biz Bəni İsrailə deyir ki, o yedi yaduza salın o neymətləri ki, Allah Teala sizə vermişdi. Ki, məsələn, orada başqa bir yerdə deyir ki, yadınıza salın o neyməti ki, Allah sizə vermişdi, o hadisələrdən Allah sizi o bəlalardan qutardı, Firon sizə müsəllət olmuşdu, yüzəbbixunə əbnəəkum və yəstəhyunə nisaəkum, sizin oğlan uşaqlarınızın başını kəsirdi, qız uşaqlarınızı saxlayırdı və burada və fizalikə bu məsələdə bəla ummubin, aşşar sizə bəla var idi, ondan sonra çətinliklər var idi, bunları yadınıza salın. Ya məsələn, siz deyir, cəhənnəmin o quyusunun ağzında qalmışdınız. Allah Teala sizə oradan nicat verdi peyğəmbərlərinin vasitəsilə. Ki, Allah Teala həmişə o insanların çətin vaxtında peyğəmbərləri məbus eləyib və hətta sonrakı kitablarda və axırıncı kitab olan Qur'an-ı Kerimdə də neçə yerdə Allah Teala bunu insanların qulağına çatdırıb ki, peyğəmbərlər gəlib ki, yüzəkki ruhum, mənsiyyə neyməti, mənim o sizə verdiyim nədir, neymətləri ki, unutmuşsunuz və sizi mən hansı çətinliklərdən nizat vermişəm, qutarmışam, peyğəmbərlər gəlib onu neynəməliyəcə sizin yadınıza salmağa və yəhtəccü əleyhim bir təbliğ. Peyğəmbərlər gəliblər insanlara təbliğin vasitəsi ilə dəlil gətirsinlər, onların əleyhinə, fikirlərinin əleyhinə subut gətirsinlər və yusuri ləhum dəfa inəl uqul və onlar üçün o əqillərinin, məxfi olan əqillərini üzə çıxartsın, onların fitrətin oyatsın, ta insanlar neynəsinlər, qayıtsınlar həqiqət yoluna, o öz fitrətlərinin tələbi cəhətinə, Allah Teala'nın onları yaratdığı məqsədin və qərəzin tərəfinə qayıtarsın. Bu, ümumi peyğəmbərlərin barəsində əleyhissalamın sözüdür, yəni kəlamlarından biridir.
Və sözün Həzrət davam elətdirir, gətirir, çatdırır Həzrəti Peyğəmbərin beysətinə ki, deyir, İla ənbəəsallahu subxanə Muhammedən Rəsuləllah sallallahu aleyhi və aleyhi və səlləm və səlləməli incazı idəti. Allah Teala ta Həzrəti Peyğəmbəri məbus elədi və hamıya o vədəsini incaz eləməkdən ötürü, münəccəz eləməkdən ötürü, yerinə oturtmaqdan ötürü və itmam-ı nübüvvətihi Allahın o nübüvvət proqramının, nübüvvət silsiləsinin tamam eləməkdən ötürü o Həzrəti Rəsulullah gəldi. Məxuzən ələn-nəbiyinə misaquhu, özdə bütün peyğəmbərlərdən bu axirə zaman peyğəmbərin misaqın əhdi peymanın almışdı Allah Taala və bütün peyğəmbərlər də vədə vermişdilər Allaha, əhd peyman bağlamışlar ki, axirə zaman peyğəmbərin gəlişin xəbər verəcəklər və onun adını açıqlayacaqlar ümmətlərin içərisində və bunu da hamısı eləyirdi. Bayaq o əvvəldə bir ayə oxudum, yarımçıq bir ayə ki, Əlləzinə yəttəbunə nəbiyyəl ümmiyyəlləzi təcidunəhu məktubən indəhum fit Tovratı və İncil. Allah Taala deyir ki, onun adı Tovrat və İncildə yazılıbdır. Ki, yəni Tovrat və İncil asımanı kitab olaraq Həzrəti Peyğəmbərin Rəsulullahın gəlişin xəbər vermişdi. Ya Həzrəti İsa da deyir ki, məndən sonra bir dənə Allahın elçisi gələcək, ismihu Əhməd, adı da Əhməddir. Ki, bu cürə xəbərdarlıqlar eləyiblər və Peyğəmbərin gəlişini öz ümmətlərinə çatdırıblar. Məşhurətən səmatuhu, Allah Teala Həzrəti Peyğəmbəri məbus elədi, əlamətləri çox şöhrətli olan halda. Kərimən miladuhu, Həzrəti Peyğəmbərin miladın, yəni doğumun pak elədi, kərim elədi, əziz elədi, pak sülbdən, nütfədən gətirdi və pak bir ailədən və pak bir nəsildən gətirdi. Və Həzrəti Peyğəmbərin bu zaman dünyaya gəlməsində əleyhissalam başlayır cəmiyyətə işarə eləməyə. Cəmiyyət onda hansı formada idi, nə dərəcədə Peyğəmbərin gəlişinə ehtiyac var idi, zəruri idi. Həzrət buyurur ki, və əhlul ərzi yevməyizin milalun mutəfərriqətun. Cəmaat yeryüzünün əhli belə bir zamanda müxtəlif əqidələrə və məzhəblərə bölünmüşdü. Batil məzhəblər, yarım batil məzhəblər, xurafata çəkilmiş dinlər, təhrif olunmuş əqidələr, bidətlər, ondan sonra əvvəldə dediyimiz kimi qan tökmələr filan bəsməkən. Yəni, məsələn, hələ Həzrəti Məsihdən qabaq Həzrəti Zəkəriyanın dövründə Həzrəti Musanın Bəni İsrailə gətirdiyi din bir günə qalmışdı ki, bütün o mollalar və bütün o dini fərman verənlər, hökum verənlər, fətva verənlər ribanın halallığına fətva verirdi ki, Həzrəti Zəkəriyanın işinin yarısı onlarla elə o ribanın haramlığı barəsində bəhsə mübahisəyə çevrilirdi və hətta Həzrəti Zəkəriyanın həyatı neçə dəfə təhlükə ilə üzləşdi həmin adamların nəyinə görə, o işlərinə görə. Həzrəti Zəkəriya deyirdi ki, bu haramdır, ribadır. Allah Teala ribanı haram eləyib. Onlar da deyir ki, bunun nəyi haramdır? Mən rahat oturmuşam evimin içində, girmişəm məsələn bir dənə sayta, orada üzv olmuşam, ayda filan qədər məsələn mənim oradan pulum gəlir. Bunun nə görün halallığı nə ilə ölçürdü? Bəzən məsələn görsən deyirlər, bu necə harar ola bilər, haram ola bilər? Onun məsələn bu qədər yer üzündə üzvü var. Nə bilim 2 ildən sonra 50 milyon üzvü olacaq. Bəyəm haramiyyənin çoxalması bir şeyin halallığına dəlalət edir. Ya bir işin eləyənin çoxluğu o işin düzgünlüyünə dəlalət edə bilir. Yəni İsrailin mollaları da gəlmişdi, ribanı halal bilirdi. Bu baxımdan ki, deyirlər, asan alıverirdi, rahat alıverirdi, rahat yerdə ruzu qazanırsan. Ona qalanda məsələn bir mahir adamı çox səliqə ilə girər gedər birinin evindən, küllü miqdarda pulun götürər, gətirər ki, hasanlıqla başa gəlir, ona görə də nədir? Halaldır mənə və tüm halaldır ki, belə də bu formada da elə dünyasını da qurar onun üstündə. Bunlar heç biri dəlil ola bilməz. İnsanlar müxtəlif əqidələrə düşmüşdü, batil əqidələrə və o batil əqidələrində halal kimi bir ruzə verirdilər, halal kimi təbliğ edirdilər, halal kimi çatdırırdılar və onların əleyhinə çıxan, onların haram deyən və onları bir növ
Haqqı deyənləri isə təhdid edirlər ölümlə, müxtəlif-müxtəlif şeylərlə. Ki, həmin zamanda deyir, Həzrəti Peyğəmbər Allah Teala neynədi? Məbus elədi və əhvaun müntəşirətun müxtəlif meyllər yaranmışdı insanların içərisində və təraqu mütəşəddidətun və müxtəlif, fərqli-fərqli zəlalə yollar zahirən işıqlandırmışlar, zahirən gözəlləşdirmişlər, nurlaşdırmışlar zahirən, amma əslində hamısı zəlalətə aparırdı. Əvvəl işığın yolun girəcəyində 1-2 kilometrliyində 1-2 dənə işıq yandırırlar, bəzəyirlər, insan baxanda deyir ki, bu abadlığa gedir, bu rahatçılığa gedir, bu gözəl bir dənə yoldur. Amma o yola daxil olandan sonra ki, bəzən qayıtmağı raz var, o da yoxdur, getdin ilə gərək kilometrlarla gedəsən, saatlarla gedəsən, ta dönüb qayıdasan, orada gedib çıxacaqsan və çıxa biləcəsən və dönə biləcəsən, qoyacaqlar dönməyə. Ayə və sən o dönəcəkdən dönüb qayıtma yerindən xəbərin olacaq, yoxsa şeytan səni nə qədər alladacaq, heç oranda keçirdəcəksən, daha heç vaxt qayıda bilməyəcəksən. Bunlar da məlum deyil, müxtəlif yollar var idi, müxtəlif təriqətlər vardı, hamısı da zahirən bəyənilmiş, zahirən gözəl, yaraşıqlı. Beynə müşəbbihin lillahi bi xəlqi, av mülhidin fi ismi, av müşirin ilə qeyri. Bir dəstə var idi ki, Allahı məxluqata oxşadırdı, bir dəstə var idi Allahın adında mülhid olmuşdular, bir dəstə var idi Allahı başqasına işarə edirdi, başqasını Allah bilirdi. Fəhədahum bihi minəzzəlalə, Allah Teala o cəmaatın hamısını Peyğəmbərin vasitəsilə hidayət elədi və ənqəzəhum bi məkanihi minəlcəhalə, Allah Teala o Peyğəmbərin qədri ilə, onun əzəməti ilə bu insanların hamısını inədi, cəhalətdən qutardı. Kim tabi oldu, kim ardıca getdi, kim sözünə qulaq astı, Həzrəti Peyğəmbər onları hidayət elədi və həqiqət yoluna gətirdi, savadlandırdı, ağıllandırdı, huşlandırdı, mədəniyyət səviyyəsini Həzrəti Rəsulullah qaldırdı, əxlaq səviyyəsini yüksək oğuz həddinə qaldırdı. İnsanlar bir-birinə salam vermək yaddan çıxmışdı, hörmət yaddan çıxmışdı, əvvəldə demişdi, Həzrət gətirdi bunların hamısının neynədi, yerbə yerində nədi, bərpa elədi, ondan sonra vəzifəsinə əməl elədi, ondan sonra Allah Teala Peyğəmbərin elədiyindən razı qaldı. Vələ səhvə yotikə rəbbükə fətərzə. Özü də dedi ki, tezliyicən Allah Teala sənin Allahın bunların müqabilində sənə o qədər verəcək, əta eləyəcək ki, özün də razı qalacaqsan və Peyğəmbəri bu dünyadan köçməyinə Həzrət Allah Teala neynədi? Köçməyin day üstün bildi və Peyğəmbərə böyük məqam verdi və kəbəzəhu iləyhi kərimən sallallahu aleyhi və aleyh, çox kərim bir formada, böyük ehtiramlı bir formada, yüksək səviyyədə Həzrəti Peyğəmbərin qəbzi ruh elədi, ruhun bədənindən ayırdı və xəlləfə fikum ma xəlləfətil ənbiyyə fi üməmiha. Axırda da əleyhissalam o xütbəsində imamət məqamına işarə edir və Həzrəti Rəsulullah da siz üçün öz yerində xəlifə qərar verdi. Necə ki, bütün peyğəmbərlər hamısı gedəndə Allahlarının əmri ilə öz yerində xəlifə qərar vermişdi. Və heç ənbiyadan heç biri, ulul əzm olsun, mürsəl olsun, ümumi ənbiyadan olsun, heç biri gedəndə cəmaatın ixtiyarında qoymadı xəlifətullah bəhsini və cəmaata da seçim imkanı vermədi. Bu birbaşa Allahın əmri ilə o peyğəmbərlərin vasitəsiliyi ilə immətlərin isə üstündə nədir? Adam təyin elədi, xəlifə təyin elədi, getdi. Ən bariz nümunələrindən biri Həzrəti Musa Allahın dərgahına, mülaqatına gedəndə, indi Turi Sənaya gedirdi, hara gedirdi, ondan işimiz yox. Nədir? Öz yerində qardaşı Haruni xəlifə qərar verdi, təyin elədi, ondan sonra və hətta qaydandan sonra ki, o qovmulardan, o bəlbi dəstəsi insanlardan gedmişdilər başqa tərəfə, cəhalət tərəfə, bütbərəsli tərəfə,
Onun hesabına da Harun'u danladı və narahat oldu. Çox 40-30 günlük ki Allah Teala çağırmışdı onu, 10 gündə əlavə elədi üstünə. O 40 günlükdə Hazreti Musa Bəni İsrail ki, kiçik bir dəstə idi onda, onları başda başına qoyub getmədi. Onda qalmışdı ki, Hazreti Musa ya başqa peyğəmbər dünyasını dəyişir, yerinə də xəlifə seçmir və bu yandan da cəmaata deyir ki, özün seçin. Ki, Hazreti Musa hələ Harunu qoyub getmişdi, cəmaat Hazreti Musa gələnə və Harun olanı ola ola neynəmişlər, Samirinin ardıcan gedirdilər. Bəs Həzrət buyurur ki, və xəlləfə fikum ma xəlləfət lənbiya fi ümmiha. Bütün ümmətlərin peyğəmbərləri o ümmətlərə xəlifə qərar verən kimi peyğəmbər də özünə xəlifə seçdi. İzləm yətrukuhum həmələn ki, heç bir peyğəmbər öz ümmətini başda başına bıraxıb getməyibdir. Bi qeyri təriqin vazihin və la ələmin qaimin. Heç bir peyğəmbər aydın yol qoymadan getməyibdir. Bir dənə bayraq, həqiqi bayraq qiyamətə qədər yol göstərə biləcək bir mayakı təyin eləmədən neynəməyibdir, getməyibdir. Allah Teala bizi Həzrət Peyğəmbərin həqiqi ümmətindən qərar versin. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuh. Allahümma sallala Muhammed və Ali Muhammed. Hüseyn, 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 Hüseyn.